Ölkə ərazisində bir neçə gündür davam edən qeyri-sabit hava şəraiti Balakəndə təbii fəlakətlə nəticələnib. İyulun 17-si rayonun Kortala və Meşəşanbul kəndlərində qasırğa olub. Güclü küləy, leysan və dolu Kortala kəndində fərdi yaşayış evlərinin, yardımcı tikililərin dam örtüyünü uçurub. Kənd əhalisinin şəxsi təsərrüfatına, bostan və əkin sahələrinə, eləcə də tütünçülük, fındıqçılıq kimi bir sıra sahələrə ciddi ziyan vurub. Külək həmçinin Kortala və Meşəşanbul kəndlərinin elektrik və rabitə sisteminə də xətər yetirib. Sözü gedən kəndlərdə elektrik enerjisinin verilməsində ötən axşamdan başlayaraq fasilələr yaranıb. Yağış suları evlərə və həyət yanı sahələrə dolub, şiddətli külək iri gövdəli ağacları kökündən çıxarıb. Bu evin xanımıyam. Hər şeyin suyun içindədir. Pastellər suyun içində, ev eşik suyun içində. Görürsünüz də şifirlər, nə bilim damlar... Dəm örtüyü yollardadır, cəbirlər yıxıldı, böyük fəlakət oldu. O damları bax, dizə çatan nələr var, cücələr öldü. Təbii fəlakət həmçinin rayonun Qurban Nailov adına Kortala kənd orta məktəbinə də zərər yetirib. Deməli, təxminən 21-30-22 radələrində güclü qasırğa oldu. Kəndin müəyyən hissəsində olduğu ki, məktəbimizə də xeyli zərər dəymişdi. Belə ki, gördüyünüz ki, məktəbin dam örtüyü. Tamamilə sıradan çıxmış, bütün siniflər yaxşı içərisindədir. Həyətdə də gördüyünüz qaydada ən az 15-20 yaşlı ağacı demək olar ki, kökündən çıxmış və yaxud qırılıb dökülmüşdür. Balakən rayon Fövqəladə Hallar Komissiyasının üzvləri və müvafiq qurum nümayəndələri əraziyə elzam olunub. Hazırda ziyanın aradan qaldırılması sahəsində işlər aparılır. Dəymiş zərər hazırda aradan qaldırılır. Tərəfimizdən bütün aidiyyət orqanları əraziyə dəvət olunmuşdur. Bütün qabaqlayıcı tədbirlərlə bağlı işlər görülür. Eyni zamanda rayon hakimiyyəti tərəfindən dəymiş zərər müəyyənləşdirilmiş və əhaliyə dəymiş ziyanlar daxili imkanlar hesabına müəyyən qədər qarşılanmışdır və artıq komissiya tərəfindən əhaliyə dəymiş ziyanların müəyyənləşdirilməsi istiqamətində işlər davam etdirilir. Təbii fəlakətin aradan qaldırılması üçün əraziyə həmçinin polis əməkdaşları da cəlb olunub. Onlar şəhid ailələri və digər rayon sakinlərinin evlərində olub, onlara köməklik göstəriblər. Təbii fəlakət eyni zamanda Kortala kəndinin yaxınlığında yerləşən Uzuntala kəndində də fəsadlar törədib. Bir fərdi yaşayış evinin və ondan çox yardımcı tikilinin dam örtüyünü qismən külə yaparıb, kəndin bəzi ərazilərində ağaclar yıxılıb, şəxsi təsərrüfatlara ziyan dəyib. Qeyd edək ki, güclü külək Zaqatala rayonunda da fəsadlar törədib. Muxax, Yuxarı Çardaqlar, Çobanköl, Qımır, Bazar və Göyəm kəndlərini elektrik enerjisi ilə təmin edən xətlərdə qəzalar baş verib, təminatla bağlı fasilələr yaranıb.